Bilirəm, bu səs üçün çoxumuz darıxmışdıq. Artıq 8 aya yaxın idi ki, tıxacsız, tez bir zamanda bizi mənzil başına çatdıran nəqliyyat vasitəsi metro fəaliyyətini dayandırmışdı. Ancaq bugün nəhayət ki, metronun fəaliyyətinə qoyulmuş qadağa aradan qaldırıldı. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov bildirdi ki, ancaq həftə sonu metro fəaliyyət göstərməyəcək. Yeganə istisna Avropa Futbol Çempionatının final mərhələsinin qrup oyunlarının Bakıda keçirilməsi ilə əlaqədar olacaq. Bildiyiniz kimi iyun ayının 12-si, 16-sı, 20-si qrup oyunları, iyulun 3-ündə isə 4-də 1 final oyunu Bakıda keçiriləcək. Həmin günlər əgər başqa bir qərar olmasa, Bakı Metropoliteni sərnişinlərinə xidmət göstərəcək. Ümumiyyətlə, bu günlərdə Bakı Metropoliteni təkcə COVID-19 pandemiyası ilə əlaqədar deyil, həm də bu tədbirləri ilə əlaqədar olaraq güncəlləndirilmiş iş rejimini tərkib hissəsi olaraq nəzərə alacaq. Ümumiyyətlə, sərnişinlərin sayı kifayət qədər seyrəkdir və sosial məsafənin qorunması təmin olunur. Bəxtiyar Məmmədov həmçinin bildirdi ki, bu ilin ikinci yarısında Bakı Metropoliteni üçün daha 4 qatar gətiriləcək. Hazırda Metropolitenin bu il üçün planlaşdırdığı 4 qatar tərkibi və yaxud 20 vaqon Rusiyada istehsal prosesindədir. İlin ikinci yarısında onların Bakıya gətiriləcəyi planlaşdırılır.